Salam dostlar, kanalıma hoş geldiniz. Mən Elmir. Bugün yeni videoyla karşınızdayım. Deməli dostlarım, bugün takipçilerimin aidilərini, hesablarını puanlayıram. Amma ondan əvvəl yanımda Speedy var, klanımızda bir oyuncudur, həm də klan yardımcısıdır, lider yardımcısıdır. Uşaqlar, deməli klanda ən çox kasana mini həftəlik demişdik. Sonradan o mini həftəlik ola bilər, sonra 500 elmas ola bilər. İndi baxır klanın aktivliyinə, sizin aktivliyinizə. Əgər gözümə girsəniz daha çox elmas eləyə bilərəm. Hələ klan biraz düşdüyünə görə mini həftəliklə başlayıram. Uşaqlar, siz də bizim klanımıza gələ bilərsiniz. 4 səviyyədir. ID'sini görürsünüz, kimliğini görürsünüz. İsteyatsız qəbul edirəm. 23 nəfər var klanda. En çok kasanlardan biri Speedy idi. İndi Speedy'nin ID'sini götürürük və götürəndən sonra indi deyirəm Fresh Shop'a. Fresh Shop'dan vur uşaqlar. Bir dənə səbirli olun. Deməli gəldik uşaqlar Fresh Shop'a. Fresh Shop'a girik, buradan mini həftəlik seçirik. Dostumuzun ID'sini yapışdırırıq. Sonra satın ala basırıq və burada bir dənə mesaj göndəririk və buradan elmasımızı alırıq. Sonradan indi keçək. Uşaqlar, deməli Speedini çağırırıq. Yəni elmasını atdıq. Səs banı yiyibdi, ona görə yaza bilmir. Yazma olmur bir dənə şəxslə. Nəysə, dostumuzun elmasını attığına görə birinci Speedin hesabından puanlayaq. 2 günlük səs banı yiyibdi. Uşaqlar 60 səviyyədir. 5510 bəyənisi var. Sonra qara gözü var. Sonra belə bir ifadəsi var. 3 dənə bu futbolkası var. Bunda yani biraz oynayanlar yani bunu alabilir de, bu normal bir şeydi. Yani 10 üzerinden puanım. Yani asıl puanlar verirəm uşaqlar. İndi bir de Prime 2'də 10 üzerinden puanı uşaqlar. Bir de baxın görüm köhnə hesabımı. Köhnə hesablardan da ama son iltipasda gəlibdi. Uğursuz lanet rozeti. Onda gəlibdi. Yəni o qədər də old hesab deyil. Amma boya paslar hə açıqdır, prosto almayıbdı bu boya pasları. 10 üzərindən puanım uşaqlar 5'dir. Yəni real qiymətləri verirəm. Ha uşaqlar, burada sizə şişirtmək yox. 10 üzərindən 5'dir. Sonra çıxaq qalsın elə. Sonra çıxaq burada kim eləyək? Panoya girdik. Speedy idi elə bu. Sonra ikinci dostumuz Azələ Nihat. Nihat da səhv eləmirəmsə canlarımda moderator idi. Hə. Azələ Krallar klanındandır. Öz liderdir. Səhv eləmirəmsə YouTube kanalı da var. Klan alımları var. Hə, YouTube kanalı da var. Deməli uşaqlar, 2 dənə belə bir paltar var. 2 dənə bir ifadə qoyubdu. AVM-si səhv eləmirəmsə yoxdur. Ya da məndə görsənmir, bilmirəm. Uşaqlar, yeni hesabdır, old hesab deyil. Bir dənə boyaq pası açıbdı. 47 səviyyədə 1378 bəyənisi var. Prime 1'dir. Sonra 3 da etdə olubdu 2 dəfə. Biri də olmayıbdı. Buna 10 üzərindən puanım uşaqlar 4'dür. Yəni bu da real qiymətlər verirəm. Yəni şişirtmə deyil. Nədirsə odur uşaqlar. Sonra ikinci panoya giririk. Buradan üçüncünü seçirik. Sonra old lider. Tanımıram. Nihat'ın klanındandır. YouTube kanalında qoyubdu. Old lider kanalına abunə ola bilərsiniz dostumuzun. 961 bəyənisi var. 49 səviyyədir. Belə ifadələr qoyubdu uşaqlar. Yəni burada bəziləri məndən inciyə bilər ki, yəni niyə bizə az puan verirsiniz? Çünki mən sizə 10 üzərindən 8 versəm uşaqlar, 10 üzərindən 8 versəm, indi göstərəcəm.
9-cu tamir alınır səviyyə. Bunu təzə görürəm. Bəlkə oynamadım deyə bir ara gəldi aldılar. Deyək ki buna 10 üzərindən 4 verdim. Düzdür uşaqlar. Mən 10 üzərindən 10 üzərindən 10 üzərindən 7-ni məsələn buna verə bilərəm uşaqlar. Heç 7 də yox. Buna da 8 düşür uşaqlar. Hesabı zordur da yəni. Yalan deyim. Sonra 10 üzərindən 7 heç 7 də deyil uşaqlar. Bu 10 üzərindən 9, 8-dir belə. Burada elə bir dənə hesab tapım ki, mən sizə göstərim də. 10 üzərindən 7 məsələn buna verə bilərəm uşaqlar. Sonra o pisi dostumuz kimdir görək. Dördüncüyü seçirik, yadımızdan çıxmasın. Zero FF. Deməli TikTok hesabında qoydu. Fıyi Zero. Gedib takip ata bilərsiniz. Bax 10 üzərindən uşaqlar 7-8 buna düşür. 64 səviyyədir. Bəyənisi biraz azdır. Düzdür. Sonra Scar var. M4A1 var. Sonra MP40 var. Pompalısı var. XM8'i var. UMP'si var. Pompalısı var, 94'ü var, belə bir taxt ifadəsi var, bu ifadəsi var. Yəni 10 üzərindən 8-dir bu. Uşaqlar. Düzü boya pasları az atıbdı. Amma 10 deyim ki, old hesabdır uşaqlar. Old hesabdır uşaqlar. Buradan özünüz görə bilirsiniz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 dənə uşaqlar şey atıbdı. Eltipas atıbdı. Boya paslar 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 16 dənə uşaqlar boya pas atıbdı. O neçə dənə də deyəsən iltifas idi, yadımdan çıxdı. Yəni buna uşaqlar 10 üzərindən 8 vermək olar. 10 üzərindən 8 vermək olar. Yəni burası biraz bəyənisi az, yəqin oynanılmayıb deyə sadəcə pul vurulubdu, bu qədər. Yəni buna Prime 1-də hə oynamır ona görə. Ya da hesab satılıb da əvvəl kiminsə olubdu. Axırda da öz hesabımı puanlayacağım uşaqlar. 10 üzərindən buna 7 ya da 8, 7 yarım vermək olar. Sonra opsi dostumuz kimdir? 3, 4, 5. Sonra Rauf. Uşaqlar iPhone 16 Pro'da oynuyor. Köhnələrdən də 120 Hz'dir. FPS-də oynayır. 17.000 nə qədərsə bəyənəsi var. 73 səviyyədir. Hesabı uşaqlar belə deyim də hesab zordur. Özüdür ciddən. Çox zordur da yəni. Sadəcə pul vurubdu. Amma oynamır. Bu sezon oynamayıbdı uşaqlar. Ona görə yəni bunun adı nədir? Bronzda qalıbdı. Uşaqlar oyuna çox girmirəm deyə Allahım da olsun. Adlar yadımda çıxıbdı. 1, 2, 3, 4, 5, 6 dənə evosu var uşaqlar. Bir dənə yumruğu var belə. Bir də yumruq evosu var. Yəni bu hesaba vermək olar uşaqlar. 10 üzərindən 8. Yəni normal hesabdır. 10 üzərindən 8. 1, 2, 3, 4, 5 deyəsən bu idi. Aha. Sonra AZ'də Ramal var. Uşaqlar burada 144p yazıb. Old is gold. Mən əslində başa düşmədim amma nəysə 15.000 bəyənisi var, 71 səviyyədir. 7 yaşındadır. Mavi pantolonu var. Qız pantolonu səhv etmirəmsə. İstəyə atmayın, zəhmət olmasa. Sonra uşaqlar başqa bir şey qoymayıbdı düzü. Yəni etdə 1, 2, 3, 4, 5, 6 dəfə büyüksüyə kasıbdı. Burada da 3 dənə idi. Hə, 3 dəfə. Yəni bunu da vermək olar 10 üzərindən 7.5. Yəni Bəxçən 8 vermişiksə, ona 8 verməyimiz düz olmaz da məncə. Deməli belə. Sonra başlamayın görək. Nə qədər aydı var. Sonra Zalatoy.
Zalatoy arkadaşım da var. Əvvəl klanda var, sonradan çıxdı. YouTube kanalını yazıbdı. Deməli, şolar 36 səviyyədə 344 bəyənisi var. Boya postlardan açmayıbdı. Sonra burada klan adlarını qoyubdu, levellərini qoyubdu. Belə bir paltar var. 9-cu ilə özəl verilmişdi, səhv eləmirəmsə ya da alınıbdı. Tam bilmirəm. Onun üzərindən uşaqlar bu hesaba düşür 3 puan. Yəni reallığı danışaq da. Sonra Taborun. Tabor zor hesabı var uşaqlar. Yəni mənim canlarımın falan da gəlirdi. Fresh Shop'un özü də klanındadır. 3-cü klanında Oksigen idarə etdiyi. Oksigenin hesabında buradan deyək. Deməli 10 üzərindən 10 uşaqlar. Çünki zor hesabı var. Plus admindir, içeri üreticisidir. Yəni çox bir şey deməyə ehtiyac yoxdur. Yəni zor hesabı var Oksigenin. Taborun deyək. Taborun deməli çox zor kombini var. Altdan mələk pantalonudur. Sonra bu futbolkasıdır. 9 nömrəli. Sonra bu göz, qara göz. Sonra bu başlıq. Bu başlıq çox zordur. Özüm ölüm. Yəni hesab köhnə elf pasları yoxdur, yenilərdə. Amma açıb da yəni bildiyim pul vurubdu. Zor hesabı var. Mələk pantolonunu falan hər şeyi alıbdı. Yəni 10 üzərindən uşaqlar 9 düşür buna, bu hesaba. Sonra başlamayın görək. Sonra bu kimdir? Adını tam oxuya bilmədim bunun qaqaşın. Smilov demək TikTok'unu yazıbdı. 2037 bəyənisi var, 57 səviyyədir. Bu hesabı uşaqlar 10 üzərindən düşür. Çox bir şey deyə bilmirəm. Baxın, 300 falan çıxıb, çıxmayıb amma karavana çıxıb da. Prime 1-dir. Uşaqlar buna 10 üzərindən düşür 4.5. Hardasa belə düşür uşaqlar. 4.5. Video çox uzun getdi məncə, hə? Baxdıq buna. Rəvan hesabına baxırıq uşaqlar indi. Rəvan hesabında uşaqlar bir dənə yumruğu var. Etçə bir dəfə çıxıbdı. Yeni hesabdır uşaqlar. Yeni hesabdır. 36 səviyyədə yeni başlayıbdı. Uğurları bol olsun. İnşallah yaxşı hesab yığar özünə. 10 üzərindən puanım 3'dür hələlik. İndi inşallah sizə deyim, belə 2 ay 3 ay sonra yenidən puanlanır, yenidə Rəvan bu hesabı artırsa, Rəvan hesabına vermək olar 6-7. Sonra belə keçirik opsiyona. Baxdıq. Sonra bu kimdir? Sıralamada olan bir dənə qaqaşımız var. Akoda adı. Şu an 946-cı yerdədir sıralamada. Hesaba baxaq. Köhnə Eltpasdan bir dənəsi var, onu da açıbdı. Ondan sonra da boyapas gəldi, boyapasları da açmayıbdı. Yəni köhnə paltarlar var. Köhnə paltarlar var. Amma yəni 10 üzərindən buna 7-8 vermək olmaz da. Sıralamada olduğuna görə 10 üzərindən 6 vermək olar. 6. Yəni bəyənəsi də belə pis deyildi. 64 səviyyədə. 10 üzərindən 6 bu dostumuza. Sonra keçək opsiyona. Azi Ramal. Ramalın hesabı bəxtlar baxdıq da buna. Buna da baxdıq. Bir dənə şey hesab var idi axı mən biləm. Məncə hamısını kopyalamışdım. Məncə deyirəm, əgər arada itən, batan varsa üzürlü sayın uşaqlar. İnşallah onları da gələn səfər planlayaram. Yenə də özünüz deyirsiniz də yəni. Amma bacardığım qədər
bacardığım qədər anlamağa çalışdım. Uşaqlar, deməli öz hesabımı deyirəm. Yəni öz hesabımı deyirəm. Digər indiyə qədər gördüyüm hesablar içində 70-ci səviyyələr içində olan hesabların içində demək ən yaxşısı mənimkidir. Niyə? 73 səviyyədir. 19769 bəyənisi var. Sonra niyə göstərəcəm uşaqlar. Prime 6-dır. Bunu keçək. 433 kasadır. 2 dənə kansuzu var. İfadə 73 dənədir. Sonra əlavə olaraq bir dənə Evo ifadəsi var. Bir dənəsi Max'dır. Bir dənəsi Max'dır. Neçə dənə Evo var, indi onu göstərirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə Evos var. Yumruğu da saysa 9 dənə Evos var uşaqlar. Yəni ona görə deyirəm ki, yəni bu hesab digər hesablara baxanda normaldır. 10 üzərindən düşür bu hesaba da 8.5. Yəni digər hesablara 8 vermişiksə bu hesaba düşür 8.5. Nəysə, bugünkü videomuz bu qədər idi. Özünüzə yaxşı baxın. İnşallah gələn videolarda görüşərik.